13-cü nefrində yayımlanan müdafiə xətti verilişinin bu dəfəki buraxılışında müharibə qazilərindən bəhs olunub. Müdafiə xətti təşkilatının həm təsisçisi Zaur Əkbər mövzu barədə danışarkən bildirib ki, ölkədə qazilərə diqqət eyni səviyyədə deyil. Hətta bəzi qazi ailələri çox ağır vəziyyətdə yaşayır. O, qeyd edib ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi məsələyə ciddi yanaşmır. Ətraflı video sujeti izləyək. Təşəkkür edirəm Ülfət, Ayaz. Zaten danışanda mən o aksiyaları qazilərin müxtəlif dövlət orqanları qarşısında xüsusilə Sosial Müdafiə Nazirliyi və Papayın adlı qospitanın qarşısında keçirdiyi aksiyaları göz önümə gətirirəm. Və təxminən bir insan olaraq o qazilərimizin nələr çəkdiyini mən hiss edirəm. Bax, bugün Rüfət, ölkədə vəziyyət necədir? Deməli, bu insanlar, orduya gedənlər, şəhid olanlar, qazi olanlar, təbii ki, onlar bizim hamımızın başımızın tacıdır. Şəhidlər, Allah qəni qəni rəhmət eləsin, Azərbaycanın ərazi bütövlü suverenliyi uğrunda şəhid olan hər bir kəsin. Qazilərimiz sağ qalanlarda da şəfa diləyirəm. Ancaq bu insanlar, bax, yoxsulluqdan əziyyət çəkdiyi halda, işsizlikdən əziyyət çəkdiyi halda, evdə ailələrini yetərincə dolandıra bilmədiyi halda vətən deyib canlarını fəda etmək üçün hamısı atılıblar cəbhəyə. Və gediblər, hamı bilməlidirlər, vətən, namus, qeyrət deyərək əlini avtomat götürüblər, yağı düşmənə qarşı vuruşublar. Və ailələrini ehtiyac içində buraxaraq, baxmayaraq ki, ailələri ehtiyac içində, ancaq bu insanlar vətənlərini ailələrindən üstün tutub könüllü olaraq vətən müharibəsində qatılıblar. Nə üçün? Torpaqlarımızın azadlığı üçün. Və torpaqlarımızın bir çox hissəsi azad olunduqdan sonra bunlar qayıdırlar evlərinə, həmən eyni vəziyyətdə, yəni çasıb vəziyyətində, fağır vəziyyətində, konfort şəraitində olmayan ailə üzvlərinin yanına uşaqlarını görürlər, qucaqlayırlar və görürlər dəyişən heç nə yoxdur. Və başlayırlar bu qazilər dövlətdən nələrsə ummağa, əlbəttə ki, onların ummağa haqqı var, çünki dövlətin müstəsna borcudur ki, öz qazisinə, vətəndaşına, onun ərazi bütövlüyü və suverenliyi uğrunda canını fəda etməyə hazır olan qazisinə diqqət göstərsin, onun bütün problemlərini həll edəsin. Axı biz zəngin ölkəyik, biz regionun lideriyik, bizim bütün maddi sərvətlərimiz var, bizim zəngin ölkəyik. Bəs dövlət başçısı bunu demir. Həmişə danışanda deyirlər, biz dünya ölkələrinə nümunə olacaq ölkəyə. Amma reallıqda biz nə görürük? Görürük ki, qazilər, yüzlərlə qazilərdən söhbət edir. Əzab-əziyyət içində hər gün müxtəlif dövlət qurumlarının qarşısında, xüsusilə Sosial Müdafiə Nazirliyinin qarşısında aksiya keçirir, öz haqlarını tələb edirlər. Sahil Babayev isə, heç nəyə baxmadan, Ayaz bəyin də qeyd etdiyi kimi, Qarabağ qazımızı qeyd etdiyi kimi onların bütün müraciətlərinə ağına boğuna baxmadan yox cavab verir. Nə üçün? Rüfət, cavab çox sadədir. Çünki bu insanlar kabinetdə otururlar, isti kabinetlərində. Heç bir yaxınını, qohumunu, əzizini müharibə göndərməyiblər. Bu kimi fədakar insanlar müharibədə düşmən gülləsinin altında olanda onlar öz evlatlarını çarpay altında, cizəm altında xaricdə göndərib gizlədiblər. Və üstəcəl də öz kabinetlərində oturaraq, xalqın milyonlarını yağıyaraq, qamarlayaraq, üçrəngli bayrağımızın altında oturaraq, hansı ki o üçrəngli bayrağı namusla, qeyrətlə qoruyan Ayaz Qasımovun timsalında olan qazilərimizin haqqını tapdalayır. Bu paradoksa bax, yəni ölkənin milyonlarını tala, İnsanların haqqını tapda, hansı ki bu qazilərimizin şücaəti nəticəsində onlar öz kabinetlərində rahat oturub öz çirkin niyyətlərini, siyasətlərini ortaya qoyurlar. Və sonra da haqqı olan, hansı ki qazilərimizin hər şey haqqı var, ən yaxşı səviyyədə yaşamaq haqqı var. Rüfət, ucun bilirsən mi, elə qazilərimiz var ki, deməli, yoldaşı xadimə işləyir, özü də zirzəmidə yaşayır. Bugün mənə bir neçə qazi yazıb.
Bundan başqa qazilər var ki, öz uşağını məktəbə göndərmək üçün əyin baş ala bilmir ona. Ona görə onları təhsildən saxlamağa məcbur olublar. Ay utanmazlar, ay vicdansızlar. Sizdə qran da olsa, insaniyyət hissi varsa, xüsusilə mən Sosial Müdafiə Naziri Sahil Babayevə deyirəm. Əgər qran da olsa, vicdan hissi varsa, təbii ki, mən bu məsələni sizə ünvanlamaqla yanılıram, bilirəm ki, vicdan məhmumu sizə yad olan bir şeydir. Heç olmasa insanların, qazilərimizin müvaliyyatlarını kəsməyin. Heç bir əsas olmadan, sizə kim verir bu salahiyyəti, bu hüququ? Siz kimsiniz axı? Siz məhz bu qazilərimizin sayəsində, şəhidlərimizin qanı bahasına oturmuşsunuz, kabinetlərinizə ilə utanmazlar, həyasızcasına bu insanların haqqını tapdalayırsınız. Allah götürməz bunları. Zəhmət çəkin, bizim qazilərimizin haqlarını tanıyın. Onları get-gələ salmayın. O qazilərin yerində öz övlatlarınızı bir anlığa təsəvvür edin. Eləyə bilərsiniz, eləyə bilməzsiniz. Çünki sizin vətən, millət, ərazi bütövlüyü anlayışınız o qədər kasaddır ki, o qədər siz vicdansızsınız ki, sizi düşündürən yalnız puldur, maddi maraqdır, mülklərdir, konfort şəraitdir. Çünki bunları heç vaxt düşünə bilməzsiniz. Ancaq nə qədər gec deyil, qazilərimizi get-gələ salmayın. Onların səsinə səs verin.